Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Qasımov Rüfan Məzahiroğlu Gəncə şəhərində yaşayıram, Bakı küçəsi 1-də. Bundan qabaq da video çəkib göndərmişəm. Yəni, görübsüz, görmüyübsüz bilmirəm. Biləm, onsuz da sizə nə desən də hava şeydir. Siz onsuz da heç kimə də kömək eləyəsi döyüsünüz. Mən prosto öz fikrimi demək istəyirəm ki, Azərbaycan qanunvericiliyinlə mən razı deyiləm. Çünki mənim 4 evladım var. Siz sosial vermisiniz. Yəni, bu sizin siyasətiniz nəticəsindədir. Elə bir qanun qoyubsunuz ki, mən gedib 1000 manat kredit götürmüşəm. O 1000 manat kreditə görə mənə bir illik yəni stop qoyulub da bir sözlə. Yəni mən Sahil Babayeva mavinlərinə dəfələrlə yazmışam. Vəziyyətimi başa salmışam, pis vəziyyətdə yaşayıram. O mənə cavab yazır, göndərir ki, gözləyin. Sizə İlham Əliyev, Mehriban Əliyeva göndərirəm. Göndərirsiniz Sosial Nazirliyinə. Oradan yenə mənə gəlir ki, administrasiyadan gələn məktub mən bağlı sizə cavab veririk. Yəni ki, hələ bir il gözləyim. Mən deyirəm ki, mənim vəziyyətim pisdir. Kömək eləyin. Devlət başçısınız da, bütün ölkəni alıbsınız əlinizə, yəni siz idarə eləyirsiniz. Mən sizdən istəyirəm də, kimdən gedim istəməliyəm ki? Deyirəm ki, mənə kömək eləyin. Qaldığım evin şəkillərini də çəkdim, göndərdim ki, görəsiniz. İndi siz o vəziyyətdə yaşasaz, nətər olar? Yaşaya bilərsinizmi? İndi hər ölkədə villalarınız var milyonlarla qiymətə. Özünüzün, uşaqlarınızın. Mən sizdən var dövlət istəmirəm. Mən sizdən ev istəyirəm. Mən sizdən sosial yardım istəyirəm. Əgər onu da vermişsinizsə də, zorla məni burada saxlamayasınız ki, qardaş, vətəndaşdan sil də istəmirəm. İstəmirəm buranın vətəndaşlığını. İmtina eləyirəm. Mənə lazım deyil belə ölkə. Bir ölkəmdə ki, bir vətənimdə ki, mən öləcəm, siz bu vətənimin prezidenti olaraq mənə bir köməklik eləməyəsiniz. Bir, mən də qırağa durum, 4 dənə körpəm var, 4 dənə körpəyə siz nəzər yetirməyəsiniz. Mənə belə ölkə lazım deyil. Onun üstə Allah sizi cəzalandıracaqdır gecə tezi. Bunun gecə tezi var. Bir belə siz körpələri ki, acından qoysunuz, Allah sizi cəzalandıracaq. Mən sizə demək istəyirəm ki, zorla məni burada siz saxlamağa haqqınız yoxdur. Mən öz haqqımı tələb eləyirəm. Məni haqqımı verin. Haqqımı da belə verin. Mənə ta adam yaxşı. Silin vətəndaşlıqdan çıxım gedim. Mənə bu ölkə lazım. Mən siz idarə edim. Ölkədə yaşaya bilmirəm. Siz qoyduğunuz qanunlarla yaşaya bilmirəm. Siz elə qanunlar qoyursunuz ki, hər tərəfdən də xalqın pulu kəsilir. Hər tərəfdən xalq pis vəziyyətdə qalır. Budur da, bax, evim, eşim yoxdur da. Bax, götürün, özünüzü qoyun bir insanların yerinə. Evim, eşim yoxdur, işləyirəm. Dəmir yolunda işləyirəm. 386 manat mənə maaş verirsiniz. Mən 386 manatla ev ala bilərəm özümə. Deyin də, bir özünüz bir baxın da, bir gözünüzü açın, bizə yaxşı baxın. Özünüz də yaxşı bilirsiniz ki, kimə nə verirsiniz. Yaşaya bilərəm. İndi mən belə loru dillə deyəcəm. Deyirsiniz ki, adam, yəni adama mən 386 manat maaş aldığıma görə 6 nəfərəm, 4 dənə uşağım var. Siz 143 manatdan elə bir düşməli də aylıq adam başına nə deyirsiniz bilmirəm da onu qanunlu dildə. 386 manatı bölün 6 nəfərə görün nə düşür. 50-55 manat pul düşür. Amma siz 143 manat deyirsiniz də qanunda belə düşür. Siz heç özünüz qoyduğunuz qanuna əməl eləmişsiniz. Bu xalqı nə qədər, bu insanları nə qədər güclə saxlayasınız, qorxu altında saxlayasınız. Bu bir günlərin partlayacaq havaqsa. Bunu bilin. Bu bir gün partlayacaq. Çünki hamı cana doyurubdur. Hamı gözünü qanı örtübdür. Siz özünüzü ancaq disindirib özünüzə nifrət qazandırırsınız. Özünüzə qəzəb qazandırırsınız belə əməllərinizlə. Sizin yanı necə xəbəriniz yoxdur ki, bir belə internetlərdə cəmaat ahnalə çəkir, siz onları görmüsünüz. Siz görmüsünüzsə də necə siz devlət başçısınız ki, siz bunu görmüsünüz. Mən sizdən tələb eləyirəm, öz haqqımı tələb eləyirəm.
Məni vətəndaşlıqdan silin. Mən istəmirəm siz idarə elədiyiniz ölkədə yaşamaq. Silin məni vətəndaşlıqdan. Mənim uşaqlarım ölməli deyil. Mən ölməli deyiləm bu ölkədə. Nə də mən o uşaqları zülümlə, əziyyətlə böyüdüb sizə əsgəriyə verəsi deyiləm. Yəni, bunu da biləsiniz. Və bəstirin də, cəmat cana doyuqdur. Bilmir, hara desin, hara geçsin, hara qaçsın, haran daşını təpəsinə töksün ki, canı bu həyatdan qutarsın. Siz cəmadı elə idarə edirsiniz. Yəni, səmimiyyətə qalsa, mən sizi kimi devlət başçısı istəmirəm. Yəni, şəxsən mənim özümdən, məndən soruşsalar, bax, mənim özümdən səmimi də qorxu ilə, güclə yox ki, məni sabah polis aparsın, orada döysün ki, denən İlham Əliyevdən üzr istə, Mehriban Əliyevadan üzr istə, bunu da çəkiliş eləyib internetə qoyarlar. Elə yox. Səmimi mənim özümə qalsa, mən sizi kimi devlət başçısı istəmirəm. Bax, nə sizi istəyirəm, nə Mehriban Əliyevanı, nə İlham Əliyevi, nə bu nazirləri, nə bu deputatları. Bütün məmurları, hamısını mənə qalsa, mən istəyərəm geçsin qırağa, yenidən seçki olsun, yenidən insanlar insan kimi yaşasın. Bu cür yaşayış olmaz, bu cür yaşamaq olmaz. Bu insanlar ölür, ölür. Bu bir gün havaqsa partlayacaqdır. Bunu da əhalinin 80-90% gözləyir. Belə yaşamaq olmaz. Mən sizə genə dönə-dönə deyirəm, haqqımı istədim, ev istədim, sosial istədim, vermədiniz. Vermisiniz, verməyin də, qardaş, sil də vətəndaşlıqdan, istəmirəm də səni, istəmirəm, sənlə bir ölkədə yaşamaq istəmirəm, zordur, istəmirəm. Mən sözüm bu qədər, sağ olun, mən vətəndaşlıqdan silin. Mən sizi idarə elədiyiniz ölkədə yaşamaq istəmirəm, mən sizi kimi prezident istəmirəm.